Sosial iş yerlərinə əmək haqlarının birgə maliyyələşdirilməsi proqramı davam edir. İşə götürənlər bu layihə çərçivəsində işə götürdükləri şəxslərə ödənilən məbləğin müəyyən hissəsindən azad oluna bilərlər. Belə ki, sözü gedən proqrama əsasən işlə təmin olunan vətəndaşların maaşlarının 50% dövlət tərəfindən qarşılanacaq. Artıq proqram vasitəsilə 426 nəfərin məşğulluğu təmin edilir. Əmək haqlarının birgə maliyyələşdirilməsi proqramı davam edir. Proqram çərçivəsində iş yerlərinə göndəriş verilənlərin sayı 1200-ə çatıb. Onların mühüm hissəsi şəhid ailələrinin üzvləri və qazilərdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin icra etdiyi proqram üzrə iş yerlərinə göndəriş verilənlərin əksəriyyəti ilə artıq əmək müqavilələri bağlanıb. Və hal-hazırda 136 işə götürənlə müqavilə imzalanıb və 426 nəfər şəxsin məşğulluğu təmin olunmuşdur. Burada da qeyd olunan minimum əmək haqqı 300 manat, maksimum isə 1400 manatı əhatə edən əmək haqları ilə müraciət edib işə götürənlər. Dövlət Məşğulluq Agentliyinin Sosial Tərəfdaşlarla İş Departamentinin rəhbəri Fatimə Ələkbərova bildirdi ki, əmək haqlarının birgə maliyyələşdirilməsi proqramı əsasında işlə təmin edilən şəxslərin 2 il ərzində əmək haqlarının bir hissəsi agentlik tərəfindən maliyyələşdiriləcək. Dövlət və bələdiyyə mülkiyyəti istisna olmaqla bütün işə götürənlər bu layihədə iştirak edə bilərlər. Bunun üçün ilk növbədə Dövlət Məşğulluq Agentliyinin rəsmi saytına daxil olaraq sosial iş yerlərində əmək haqqının birgə maliyyələşdirilməsi linkinə keçid edib, sosial iş yerlərinin maliyyələşdirilməsinlə bağlı hansı vakant yerləri yerləşdirmək istəyirlərsə, bu vakant yerlər barədə məlumatları, o cümlədən işə götürənlər özləri barədə məlumatları qeyd etməlidirlər. 5 iş günü müddətində onlara geri dönüş olmayacaq. Dövlət Məşğulluq Agentliyi tərəfindən. Qaydalara əsasən əmək haqqının yalnız 50% dövlət tərəfindən ödənildiyi üçün işə götürənlər qeydiyyatdan keçərkən əmək haqqını mütləq qeyd etməlidirlər. Anar Əsədov, Sənan Abdullayev, Xəzər Xəbər.